Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambirin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Küvarovadır. Gürcüstanda koronavirusun 17.066 yeni halı qeyd alındı. Məlumat stopco.gc xüsusi web səhifəsinə yeniləndi. Web səhifənin məlumatına görə Gürcüstanda ümumilikdə 1.127.234 hal təsdiq olunub və həmin göstəricilərdən 986.928 insan sağalıb, bir gündə 5.937 pasiyent sağaldı. Ümumiyyətlə, koronavirusdan 14.870 nəfər vəfat etdi. Gündəlik olaraq isə bugün 30 pasiyent koronavirusdan həlak oldu. Avropa Dərman Agentliyi Pfizer antikoronavirusu olan Paxlovid Avropa İttifaqında istifadəsinə icazə verib. Bu barədə Euronews məlumat yayıb. Avropa Dərman Agentliyi əlavə oksigen aparatına ehtiyacı olmayan və ağır xəstəlik riski altında olan COVID-19-a yoluxmuş yetkinlərdə Paxlovid həblərinin istifadəsini tövsiyə edir. Pfizer tərəfindən dekabr ayında dərc olunan araşdırmaya görə koronavirus həbləri simptomların ilk bir neçə gün ərzində qəbul edildiyi təqdirdə xəstəxanaya yerləşdirilmə və ölüm riskinin 90% azaldır. Tbilisi Meri Qaxaqaladze Nazaladevi rayonda yaşayan 99 ailəyə mülkiyyət vəsiqələrini verdi. Yerlilərin heç bir sənədləri olmadığı sahələri vətəndaşlara rəmzi qiymətə 1 lariya verildi. Paytaxt Meri Qaxaqaladze'nin bəyan etdiyinə görə sahələrin verilməsi davam etdiriləcək. Dövlət Təhlükəsizlik Xidmətinə bəyan edirlər ki, işğal olmuş ərazinin Ciyaryanşeni kəndi yaxınlığında borderləşdirmə ilə bağlı beynəlxalq partnyorlar məlumatlandırıldılar. Ciyaryanşeni kəndi yaxınlığında kəndin qəbristanlığından 100 metrdə Rus hərbiçilər qazıntılar çəkdilər. Bu yerlərdə əhali heyvan otarırdı. Yerlilər deyirlər ki, burada onlar artıq nəzarət altında olan ərazi olduğu üçün hərəkət edə bilmirlər. Gürcüstan parlamentinin nümayəndə heyəti Brüsseldə görüşlər keçirir. Burada əsas müzakirə mövzusu Avropa İttifaqı ilə Gürcüstan arasında münasibətlərin gündəmidir. Xarici Əlaqələr Komitəsinin sədri Nikolo Samxaradzenin bəyan etdiyinə görə nümayəndə heyətinin üzvləri Avropa parlamentinin üzvlərinə assosiasiya sazişi üzrə öhdəliklərin yerinə yetirilməsi və 2022-23-cü illərdə heyətə keçiriləcək islahatlar barədə məlumat çatdırdılar. Onun dediyinə görə 2024-cü ilə qədər Gürcüstan assosiasiya sazişi üzrə öhdəliklərin 3-də 2-sini yerinə yetirməyi planlaşdırır. Samxaradzenin dediyinə görə görüşlərdə digər söhbət mövzusu həmçinin Jan Monnet'in dialoqu idi. Avropa Parlamenti deputatı Maria Kaliurandla görüşdə qeyd olundu ki, Gürcüstan Parlamentinin sədri və Avropa Parlamenti sədrinin ilk görüşündə Jan Monnet'in dialoqunun necə baş tutacağı ilə bağlı plan formalaşdırılacaq. Ədliyyə Naziri Rədib Rəqadzən Ermənistan səfəri başa çatdı. Ədliyyə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə sonuncu rəsmi görüş Rədib Rəqadzə ilə Ermənistan Respublikası Milli Assambliyasının spikeri Alen Simonyanla oldu. Nazir onu dünən iki ölkə arasında imzalanmış memorandumla nəzərdə tutulan Gürcüstan və Ermənistan arasında yeni əməkdaşlıq formatı ilə tanış etdi. Görüşdən sonra Gürcüstan Ədliyyə Naziri Ermənistana səfərini dəyərləndirdi və Rədib Rəqadzə qeyd etdi ki, Erməni tərəfi Gürcüstan yenilikləri, səyyar ədliyyə evləri, proboks və sistemli torba qeydiyyatı islahatı ilə çox maraqlanır. Bunun barəsində Gürcü tərəfi Ermənistanda geniş miqyaslı təqdimat keçirdi. Nazir Ermənistanda cəza çəkən Gürcüstan vətəndaşlarına Armavir cəza çəkmə müəssisəsinə baş çəkməyə icazə verdiyinə görə erməni həmkarına təşəkkürünü bildirdi. Parlamentin sədri Şalva Papuaşvili Türkiyə Respublikasının fövqəldə və səlahiyyətli səfəri Fatma Ceren Yazgan ilə tanışlıq xarakterli görüş keçirdi. Parlamentin mətbuat xidmətinin məlumatından görə görüşdə iki ölkə arasında əlaqələr, parlamentlər arası əməkdaşlıq və ticarət iqtisadi əməkdaşlıq məsələləri müzakirə olundu. Elə onların məlumatından görə tərəflər iki ölkənin gündəmində duran məsələləri, bölgədəki vəziyyəti, Şərqi Avropada təhlükəsi çağırışlar və Gürcüstan parlamentin sədrlərinin prioritetlərini müzakirə etdilər. Şalva Papuaşvili və Fatma Ceren Yazgan ölkəmizdə iqtisadi əməkdaşlığın dərinləşməsindən, biznes mühitindən danışdılar.
Tbilisi'də Amilaxvari küçəsi yaxınlığında munisipal müfettişliyi bir neçə icazəsiz tikililini söktü. Tikillərin sahibləri bəyan edirlər ki, öz başına başlanmış tikillərin sökülməsi barəsində rəsmi idarələrdə məlumatlandırılmışdılar. Elə onların dediyinə görə qeyd olunan torpaq sahələri onların mülkiyyətində deyil. Bir neçə ailənin bəyan etdiyinə görə onlar sosial cəhətdən müdafiəsi statusundan istifadə edirlər və müvəqqəti yaşayış yerinin alması ilə bağlı Samqori Qamgebelinsin gəlməsini gözləyirlər. ABŞ dövlət katibi Victoria Nuland'ın bəyan etdiyinə görə Rusiyaya cavab ABŞ-ın Rusiyan qoşunlarının suverenliyini pozmasından narahatlığını ifadə edir. Bu barədə Nuland briefingdə bəyan etdi və Nuratdan həmçinin soruşdular ki, ABŞ-ın Rusiyaya cavabından NATO-nun cavabı kimi Gürcüstan, Ukrayna və Moldovadan qüvvələrin çəkilməsi çağırışı varmı ya yox? Mən sizin sənədimizin və ya NATO-nun sənədinin dəqiqliyinin dərinliyinə getməyəcəm. Onun deyilməsi kifayətdir ki, bizim sənəddə Rusiya mövqeyi ilə bağlı həddindən artıq narazılığımız kəskin şəkildə ifadə olunub. O cümlədən onun tərəfindən qoşunlarının suverenliyini pozmasına görə deyə Nuland qeyd etdi. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 18.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.